bir münəccim nəslindən digərinə ötürülən qədim biliklər təsdiq edir ki, insan miniatürdə təsvir olunmuş kosmosdur və göy cisimləri bizim bədənimizi, əqlimizi idarə edir. Müasir elm açıqlamalar da təsdiq edir ki, biz doğrudan da yüksək kosmik enerjinin təsirinə məruz qalırıq. Lakin son vaxtlara qədər insanların ixtiyarında elektron texnologiyası yox idi və insanlar bu mücərrəd qüvvələri çətinliklə təyin edirdilər. Buradan ortaya maraqlı bir sual çıxır. Bəs astrologiyanı ilk öyrənənlər kimlər idi? Tarixdən məlum olan rəsmi astroloji sənədlər yalnız bir neçə min il bundan əvvələ aiddir. Halbuki, əsl həqiqət fərqlidir. Hələ Thomas Taylor öz əsərlərində yazırdı ki, Bizanslıların astroloji müşahidələri 490 mindən 720 min ilə qədər davam edirdi. Bu cür informasiyalara qədim Çin, Hindistan, Misir və digər yazılarda da rast gəlmək olur. Yunanlar və Misirlilər də qədim adət-ənənələrə malik idilər. Bəs bütün bu biliklər necə yoxa çıxdı? Belə bir ehtimal var ki, dünyəvi əsərlər bir-birindən dövr olaraq böyük kataklizmlərlə ayrılırdı. Yuli Sezar İskəndəriyyə şəhərində Şahzadə Kleopatra ilə sevişəndə, Şahzadə Sezarın gələcəyindən xəbər vermək üçün Misir münəccimlərindən birinə müraciət edir. Münəccim bildirir ki, Sezar yad ölkələrdə apardığı bütün müharibələrdə qalib çıxacaq, lakin doğma Roma şəhərində xain düşmən tərəfindən qətlə yetiriləcək. Bir neçə aydan sonra Misirlə Roma arasında müharibə başladı. Döyüşlər zamanı Romalılar Böyük İskəndəriyyə kitabxanasını yandırdılar. Təqribən 700 min kitab, o cümlədən min illər boyu alimlər tərəfindən yazılmış astroloji kitablar məhv edildi. İskəndəriyyə kitabxanasının nəhəngliyini və əzəmətini təsəvvür etmək çətindir. O, miladdan əvvəl 332-ci ildə Böyük İskəndər tərəfindən yaradılmışdı. Qərbin bu nəhəng şəhəri özünün iki kitabxanasına görə dünyada məşhur idi. Bu kitabxanalarda qədim sivilizasiyalardan qalmış biliklər də saxlanılırdı. Maraqlı bir fakta nəzər salaq. Həm İskəndər, həm də Sezar epilepsiyadan əziyyət çəkirdilər. Hər ikisi nəhəng kometlər altında doğulmuşdular. Hər ikisi ölümündən qabaq astroloji xəbərdarlıq almışdılar. Görünür bu iki böyük sərkərdə arasında hansısa naməlum əlaqələr varmış. Ola bilsin ki, belə nəhəng kitabxananın təcavüzü də məhz bununla bağlıdır. Həmin ərəfədə Memphis şəhərində yerləşən qəsrdəki dəyərli və qədim kitablar, o cümlədən Kiçik Asiyadakı Pergam kitabxanasında təbabətə, elmi və astroloji biliklərə aid 200 mindən çox kitab var idi və hamısı yandırıldı. Karfagen çarlığında yerləşən kitabxanada isə 500,000-dan artıq kitab vardı. Təəssüf ki, miladdan əvvəl 146-cı ildə Roma qoşunları Karfagen şəhərini 17 günlük yanğınlara məruz qoydu və bu kitabxanadan da əsər əlamət qalmadı. Heç kim, heç vaxt bu itkini dəyərləndirə bilməz. Hətta dəyərləndirsək belə, ən aşağı dərəcədə qiymətləndirsək belə, bu itkilərin sayəsində digər elmlər bir tərəfə, təkcə astrologiya, ən azı 6-10 min il geri düşdü.